Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə fransız baget çörəyi hazırlayıram. 1 kilogram un üçün 1 çay qaşığı maya, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı yemək tozu lazımdır. Xəmir yaxşı canlansın və maylansın deyə bizə geniş və dərin bir tas lazımdır. Əvvəlcə un mütləq ələnməlidir və 1 kilogram un üçün 600 ml su lazımdır. Təqribən 3 stəkan sudur. Su mayanı yoxlaya bilərsiniz. Əgər təzədirsə ehtiyac yoxdur. Mayanın üzərinə əlavə etdiyimiz su qaynar olmamalıdır. Mən mayanı bir qaba əlavə edirəm. Üzərinə şəkər tozu və az bir miqdarda su, təqribən yarım stəkan su. Mayanı şəkər tozu ilə suda həll edirəm. İçərisində yer açıb Bismillah deyib duzu əlavə edirəm. Hazırladığım mayalı qarışığı və su əlavə edib xəmiri qatıram. Əvvəlcə xəmirin mayalı hissəsini mütləq yaxşı qarışdırmaq lazımdır və bir dəqiqə mayanı qatmaq lazımdır ki, maya aktivləşsin, yəni canlansın. Yavaş-yavaş suyu əlavə edirəm. Artıq xəmir ağırlaşıb, bir yerə yoğurub yığmaq lazımdır. Xəmiri bir yerə yığırıq. Un əlavə etməyin, xəmir, yəni çörəyimiz bərk alına bilər. Və gördüyünüz kimi artıq xəmirimiz hazırdır. Sadəcə olaraq bütün ərzaqlar yaxşı-yaxşı bir-birinə qatılır. Və əlimin içərisinə təqribən 1 çay qaşığı yağ əlavə eləyirəm. Və yağla xəmiri bir yerə yığıram. Və artıq gördüyünüz kimi xəmir ələ yapışmır. Çox rahatlıqla bir yerə yığılır. Artıq hazır xəmirin üstünü bağlamaq lazımdır. Üzərinə dəsmal çəkib, mətbəxdə isti bir yerdə 30 dəqiqə saxlayırıq. 30 dəqiqə sonra artıq görürsünüz, xəmirimiz yavaş-yavaş mayalanmağa başlayıb. İçə doğru əl vurmadan, yoğurmadan yığmaq lazımdır. Və yenidən xəmirin üstünü bağlayıram. Üzərini dəsmalla örtüb yenidən 30 dəqiqə saxlayıram. Və xəmirimiz gördüyünüz kimi yenə də mayalanıb. Eyni proses yenə də təkrarlanır. Artıq xəmirimiz hazırdır. Sadəcə 10 dəqiqə dincə qoyuruq. Və bu vaxta kimi də listimizi hazırlayırıq. Bizə yağlı pergament kağız lazımdır. 2 ədəd dəsmal lazımdır. Və bir qədər un lazımdır. Kağızın üzərinə un səpirəm. Un səpirik. Xəmiri unun üstünə əlavə edirik. Xəmiri kündələrə ayırıram. Nə qədər az un istifadə etsəz, çörəyimiz bir o qədər xırçıltılı dadlı alınacaq. 1 kilogramdan 4 ədəd baget çörək hazırlayıram. Əlimizlə yaslayırıq. Kənarından büküb, əlimizlə çox astaca bərkizmək lazımdır. Belə bir rulet forması veririk. Mənim listimin uzunluğu 40 cm-dir. Ona görə də çalışıram listin içi boyda hazırlayım. Digərlərini də eyni qayda ilə hazırlayırıq. Bir-birindən aralı şəkildə. Digər bir tərəfini də. Bayaq dediyim kimi 2 dəsmal bizə bunun üçün lazımdır. Baget formasını çörəklərimiz alsın deyə dəsmaldan istifadə edirəm. Üzərinə dəsmal çəkib 10 dəqiqə saxlayıram. Və 10 dəqiqə kündədə qaldıqdan sonra artıq çörəklərimiz kündə alıb. Ehtiyatla ayırırıq. Kağıza yapışmasın deyə forması itməsin. Və üzərinə un səpirik. Və baget çörək qalxsın, yəni düzgün bişsin deyə üzərinə diaqonal vəziyyətdə kəsiklər atmaq lazımdır. Bunu iti bir bıçaqla və yaxud ülgüclə eləyə bilərsiniz.
Soba əvvəlcədən 200 dərəcədə qızdırılır. Artıq baget çörəklərimiz hazırdır. Bu birinci bişən çörəyimdir. Və indi tam soyumasını gözləyirəm. Kəsilmiş formasını da sizinlə paylaşacağım. Və artıq çörəyimiz tam soyuyub. Biri artıq yeyilib də. Çox yumuşaq və dadlı bir çörəkdir. Mütləq siz də hazırlayın. Hazırlayan hər kəsə nuş olsun. Evinizdən hər zaman çörək ətri gəlsin. Çörəyiniz bol, bərəkətli olsun. Sağ olun, sağlıqla qalın.